Qəhrəmanımız nə adının hallanmasını istəmədi, nə də üzünün göstərilməsini. Əslində, bəlkə də onun bu qərarı düzgün idi. Çünki onunla söhbətimizin mövzusu qadın adına yaraşan deyildi. Biz onunla oğurluqdan, daha dəqiq desək, cibgirlikdən danışacağıq. Məhkum qadınla söhbət elədikcə aydın olur ki, doğulduğu ailə, böyüdüyü mühit və aldığı tərbiyə onu təbii olaraq bu arzu olunmaz yola sürükləməli idi. Mənim mamam, yəni narkoman olub. Evimizə gəlirdilər, gedirdilər. Yəni, oğurlar da gəlirdi, cibirlər də gəlirdi, narkomanlar da gəlirdi. Düzdür, bizim iki otağımız var idi. Mama imişir, iki bacı olmuşuq deyib ki, keçin o bir otağa. Amma istər-istəməz uşaq maraqlanır da, görür. Sonra televizorlara da baxanda eləyəndə istər-istəməz maraq oyanırdı. Gördüm ki, yox, bu oğru aləmin öz zakonları var. Fəqan Qafarov 1982-ci ildə Bərdə rayonunun Dəymədağlı kəndində anadan olub. 35 yaşı var. Ömrünün tən yarısını həbsxanalarda keçirib. Elədiyi oğurluq əməlləri ilə həm başına iş açıb, həm də özünə cinayət işi. Ömrü günü həbsxanalarda keçdiyindən evlənməyə imkan tapa bilməyib. Subaydı. Elə o da demək olar 2 ildə bir olubdu. Onun 5 il 6 ayda bu cəzamdır. İndi bunun da sonuna 2 il 4 ay qalıbdı. Onu ondan qabaq da elə bir o təcrizxanalarda olmuşam. Yəni 1 il, il yarım, 2 il. Yəni onlar elə bir sayanda bir gəlir 13-14 olur da. İndi hələ yerdə də cəzam qalıbdı. O bir şey elə bir akrobat yerinə gəlir 15-16-ya. Kiçik yaşlarında ailəsi ilə birgə Bakıya köçən Fəqan, bazarda atasının yanında xırda alverlə məşğul olmağa başlayır. Boş vaxtlarını bazarın çayxanasında keçirən qəhrəmanımız, alış-verişin sirlərindən daha çox, oğurluğun sirlərini öyrənməyə başlayır. Bu işi bazarda ona bəzi həmyaşıdları öyrədiblər. Hətta ona ilk işini başlamaq üçün konkret ünvan da göstəriblər. Dost var idi, emin mənim dostum Tərtərdən idi. Ona kokan olmağı vermişdi ki, belə bir iş var, elə bir neftçilərdə Betron yanında elə bir tükan var idi. Həmin o tükanda polka var idi, belə bir balaca polka var idi. O polkada elə bir mobil telefonlar idi, bir də qızıl. Bu elə bir dedi ki, və filan vaxt onlar çıxır da, orada razı bu elədim. Bıçağı çıxartdım, qorxuzmaq üçün elə bir aldım onu onun əlinə. Bunlar çıxdı, getdi. Mən də girdim, Şamlıq deyilən bir ağaç vardı, ora girdim. Ora girəndə mən çıxdım ağacın üstə ki, indi biraz gecə etdirə maşın zadı olmamış. Girdim ora ki, oradan biraz sakit olsun, çıxım girdim. O da elə oldu ki, oradan çıxa bilmədim. Diplomatın içində bir dənə mobil telefon var imiş. O mobil telefonun, hə, yığdılar elə bir, gördüm ki, səs gəlində, oradan ki, mənə artıq saldılar. Yəni, orada, o momentdə, yəni, belə deyək, yəni, polis orqanları zadı. Hamısı üzrə xəbər eləmişdilər, gəldilər. Oradan da məni götürdülər, apardılar 36-cı bölməyə, amma 8 il azadlıqdan məhrum edədi. Məhz elə bu cibgirlik üstündə tutularaq həbsxanaya düşən qadın müsahibimizin dediyinə görə, onun bu aləmə gəlişi sırf ehtiyac üzündən olsa da, sonradan bu işə onda böyük maraq oyanıb. Beləcə böyük maraq və həvəs onu bu sənətlə məşğul eləməyə məcbur edib. Mamam narkotikusunda tutuldu. Biz bacımızdan ikimiz qalmışdıq. Ondan sonra mamam çıxdı türmədən, yoldaşım mənə qaçırtdı. Uşaq oldu, bacım uşaq oldu. Sonra yoldaşım tutuldu, mamam tutuldu. Yenə qaldım bacım yanımda uşaqla, iki dənə də uşaq özümün. Uca 18 yaşım var, neyinirəm, bir sənədim yox, oxumağa qoymadılar. Bacım həkimliyi oxuyurdu, mamama iynə vura-vura əlindədir də, oturdu narkotika. 18 yaşında bacım rəhmətə getdi. Bacım rəhmətə gedəndən sonra, bir aydan sonra mamanın ürəyi partladı, mama oldu. Bacım uşağı da qalıb mənə, mən baxıram, özümün də 3 dənə uşağım var.
Bir tane arvad vardı, adını çekmirəm. Onun evinde bildim ki, qulluqçular işləyir. Dedim, ben de gedirəm evinde qulluqçuluq edərəm, pul verirdim. Heç de getdim, kapısını döydüm. Dedim ki, bəs belə belə, o mamamı tanıyırdı. Dedi ki, yox, mən səhər belə şey eləmərəm, amma sabılarım gəl yanıma, gedir Bakıya. Mən səhər pul verəcəm, gəl yanıma, sən burası yanımda duracaqsın. Dedim, o nə yaxşı. Səhərsi gün gəldim yanına, getdik. Bir yanında dururdum, düzdür, belə fikir vermirdim. Bir dəfə, iki dəfə, mən də gərdim bacımı dolandırdım, özümü dolanırdı. Bildim ki, bu uğurluq edir də. Özümün də həvəsim oyandı ki, ya, mən də bir gün eləyəcəm. Fikirləşdən ki, lekçisi bu uğurluqdur da, uşaqları dolandırmaq üçün. Bir gün, iki gün gedirsən, görürsən ki, papirıq lök gedingi, paftarıq sənət yoxdur. Sonra ki, demirəm, bu zətəqibiydi. Bir pavuçina kimi, bir balota kimi zətəqibiydi. Bir dənə oğlan sonra örgətdi məni. Bununla mən gördüm, yəni ürəyə gəldim. Oğlan mənə əməlli başda örgətdi. Məhkəmə Fəqanın ilk məhkumluğunu nəzərə alıb, humanistlik eləyərək onun cəza müddətini azaldır. Amma o bu humanistliyi düzgün qiymətləndirmir. Oğurluğuna davam edən Fəqan ictimai nəqliyyatda cibgirlik peşəsinin sirlərini öyrənməyə başlayır. Bu işdə ona peşəkar cibgirlər yaxından kömək eləyir. Harası marşrutda gedirdim, elə bil ki, gördüm ki, elə bil kimsə, mən qabaq oğurluğum, gördüm elə bir dənə bir insan, onlar da heç nə demək olmazdı, yəni deyəndə çıxardılar, bir də görsən, kəsici, məsici adama. Nə heç nə, durmuşam, belə baxıram, görürəm bu necə eləyir, necə aparır, mən ona baxıram, elə bir iki nəfərdir, biri yan verir, sıxır, o birisi də aparır. Mən onu artıq şey, demək olar ki, bir 10 ildir, mən o şeyi elə bir örgəndim də. Beləliklə, əlləri həmişə başqalarının cibində olan Fəqanın ömrü də polis bölmələrində və həbsxanalarda keçir. Çox keçmir ki, o cibgirlik elmini 5 barmağı kimi öyrənir. Bu peşənin əsas vasitəsi də elə barmaqlardır axı. Cibgirin ki, ancaq barmaqlardır. İndi danışıram, bunu yəni özümə bir fəxr bilmirəm. Yenə deyirəm, Allah hamd olsun, çox yəni həddindən artıq peşmanım. Bunu özümə yəni çox fəxr bilmirəm. Müsahibimizin təbirincə desək, bu peşə heç də asan peşə deyil və bu işlə məşğul olmaq üçün xüsusi istedad tələb olunur. 100 nəfərin içində sən bilirsən ki, bunda pul var. Yaxınlaşırsan, çusta sibir adman nipadvodur da. Görürsən ki, doğrudan da sən dediyin kimi bunda pul var. Şans. Gəldin, girdin dükana, bildin ki, bunda pul var, açdın, götürdün. Kişilər də cibindən, qadının sumkasını açdın, götürdün. Onun da elə privilegiyası ondadır ki, hiss eləmirlər. O, hər dəfə işdən sonra, yəni oğurluqdan sonra Allaha yalvarır ki, tutulmasın. Amma o bir həqiqəti unudur ki, Allah həmişə zərər çəkənlərin yanında olur, zərər verənlərin yanında yox. Marşrutun nömrəsi bir təxminə yadımda qaldı. Marşrutdan minib gedəndə elə bir yəni, çanta açıldı. Çanta açılanda gördüm çantanın içində kalan pul var. 50 manatlıq, 100 manatlıq, 20 manatlıq. Orada biraz çox yani həyəcan oldu da düzdür. Yani onu etiraf edirəm ki, orada çox həyəcanlandım. Yani o pulu oradan mən artıq aparana kimi bir 700 nə qədər manat pul idi. Yani onu aparanda çox həyəcan keçirdim orada. Yani elə bir haldır ki, o yani insanın ürəyi dayanmadan mənim ürəyim elə bir vab belə döyünür də ürək dayanmırdı. Yani belə şeylər olub da aparmışam. Amma çox həyəcan keçirmişəm. Növbəti oğurluq əməliyyatından sonra Fəqanın qıvraq barmaqları onu yenidən dəmir barmaqlıqlar arasına gətirir.
bir dənə yaxşı kişinin cibindən hardasa bir 300 manata kimi pul çıxartdım. O pulu çıxartdıq, girdik. Aeroporta girəndə də girdi orada da biraz elə bir belə götürək də 5-10 manat puldu orada elə bir mən cibdən çıxartdım. Çıxardım sonra elə bir dənə mobil telefon var idi. Elə bir qaqaşının bir xanım gedirdi. Mobil telefonda elə bir çantadan elə bir düşürdü. Elə bunun arxasınca biz də getdik, marşruta mindik. Mən bu mobil telefonu buradan götürdüm. Götürdüm yavaşca salabonu, oturdum bir qeyri bir taksi maşınına çıxdım, getdim. Mən gedim, gedəndə gördüm, padelnikimi gördüm dalına düşüblər. Bunu apardılar Nəsimi rayonuna. Deyir ki, bəs Frenkes apardı, elə bir Fəqan adlı bir şəxs var, Fəqan apardı. Tanıyıram, atasını da tanıyıram, bazarda işləyir o bura. Bunu mindirərlər o balaca bobik maşınlarına, bunu gətirərlər. Harada işləyir, atası filan yerdə, filan rayonda. Bunu gətirərlər, o pişim belə ora, bazara. Bu atamı götürərlər, atamdan apararlar. Kişi də mənə zəng edirlər. Həmin telefonu, mobil telefonu istəyirlər. Mən də o mobil telefonu satmışdım. İncə var, yaxın adama satmışdım. Elə bir atama dedim, mobil telefonu qaytardı. Elə bir mobil telefonu yəsinə dedi, istəyirsiniz, mən bunu sizə təzəsini də alıb verirəm. Yəni, problem yoxdur da. Bir dənə, yəni, neyiniyək? Deyir, baladır da, balanı atmaq olmur. İndi mən bunu neyiniyəm, arif yolum yoxdur. Çürüyə daha sonra qaldım, getdim təcrizxanaya, kürdəxanaya. Onların aləminin özəl qanunları var. Hər adamdan oğurluq eləmək olmaz. Burada da kasıb və varlı arasında fərq olmalıdır. Onların düşüncəsinə görə bu daha ədalətlidir. Açırsan kaşoku görürsən ki, orada pul azdır. Deyirsən ki, burac bu nəyin başına baxırsan yaxşı gəlir, amma pulu yoxdur. Bəlkə axırıncı puludur. Deyirsən, ay xanım kaşokumuz düşür. Əyilib götürüb verirsən kaşoku. Girirsən dükana, görürsən ki, dükanda 5000 euroya köynəkdir. 8000 euroya da şal vardı. Qız da bunu alır da, ikisinin üçün götürür, yığır ki alır. Fikirləşirsən ki, bunun bir 500 manatını götürsən, heç bunun xəbəri də olmaz da, bu 8000 euroya şal var alır. Görəsən Fəqanın barmaqları dəmir barmaqlıqlar arasında öz qıvraqlığını itirməyib ki, o ustası olduğu cibgirlik peşəsini həbsxanada da işlədə bilirmi? Artıq biz dörd divarın arasındayıq. Necə mən onu tutsağım cibindən və yaxud onu siqaretini aparım, və yaxud onun pulunu aparım, qeyri adıyım. Bu yaxşı deyil. Yəni, bu türmə aləmində tutsaqçıqda ona yaxşı bir, onun yanı adı var. İndi mən onu demək istəmirəm. Bəli, o artıq yaxşı bir şey deyil. Sən demə, oğurluğun da növləri olurmuş. Oğurluqla oğurçuluğun arasında böyük fərq varmış. Maraqlıdırsa, siz də dinləyin. O, başqa sənətli evlərə girən, məsələn, bəziləri var, girir qapını döyür, faladı ilə baxıyor, baxırlar, girib evdə soyudu, çıxdı. Tamam ayrı, oğurluqların nə qədər növü var. O, mən də cibgirlikdən danışıram. Qızıl da olub, pul da olub, dokumentlər də olub. Dokumentləri tullamırıq. Dokument atırsan poçtunun içinə ki, yəsi tapsın sonra. Oğru, cibgir, oğruçu, səvsim razlıyı beşi də. Yəni, oğru böyük bir sözdür. Oğruluq eləyən adamla oğruçuluq eləyən adamın fərqi var. Oğruçu bu, qanunlara riayət etməyən, oğru oğruçudur. Amma istənilən halda, nə qədər professional səviyyədə oğurluq eləsələr belə, onların içində hər an ələ keçmək qorxusu da olur. Adicə pulu götürüb çıxırsan, dükandan tutaq ki, çıxırsan. Sən gərək yavaş gedəsən, tez-tez getməyəsən. Tez-tez dönüb baxsan, şübhələnəcəklər. İnsan bu dükandan çıxmışsan, o tinə kimi gedənə kimi deyirsən ki, vay, arxadan indi yapışacaqlar. Vay, indi tutacaqlar. Yavaş-yavaş gedirsən. Görür, ürək adamı ne dup-dup-dup-dup eləyir. Fəqan öz peşəsini özü də bilmədən çox sevir. O, bu sevgiyə qarşı heç nə eləyə bilmir. Çünki onun barmaqları başqasının cibində özünü daha rahat hiss eləyir. Elə o səbəbdən onun barmaqları həmişə başqa cibləri arzulayır. Fəqan yazıq neynəsin? Barmaqlarını kəsib atası deyil ki. Hətta bir dəfə həbsxanadan çıxan kimi ictimai nəqliyyata minən Fəqan bir də ayılır ki, barmaqları başqasının cibindədir.
Şestoydan bırakılandı mən 2006-cı ildə. Şestoydan çıxanda mən qarşıma gəlməsi, mən qovmamı gedəndə Slobodna elə bil marşrutla gedə-gedə yəni əlim attım bir dənə mobil telefon çıxartdım Əzbəyov metrosuna kimi. Orada düşdüm, başqa marşrutumu dəyişdim, getdi. Yəni bu mənim özümdən asılı deyil. Gedirəm böyrümdə, görürəm cibimdə və yaxud bu kaşok varsa mən bunu aparıram. Yəni bu telefon var, mən bunu aparıram. Bu mənim yalnız sənətim. O deyir ki, bu işlə məşğul olanların yaddaşı çox güclü olur. Onlar oğurluq etdikləri bütün adamların üzünü həmişə xatırlayırlar. Çibgirlik elə bir sənətdir ki, bu razboy deyir, pulu gərək elə aparasan ki, inciməsin. Amma bir şey də var ki, kimdən ki nə qədər pul aparmışam, 5 il, 10 il keçək, onu mən görsəm, mən bilərəm ki, mən ondan pul aparmışam. Maraqlıdır, görəsən onun özündən də nə vaxtsa oğurluq eləmək istəyən olubmu? Avtobusda gedirəm, qulağımda nauşnik, telefonda cibimdə, şalvarımın arxasında. Nauşniki də bugün kimi belə salmışam içərdən, görsən bir də belə. İşte mən qızın sumkasını açıram, bir də gördüm muzika kəsildi. Çönüb görürəm ki, oğlan telefonumu qırtdalayır. Bir dəfə aldım, taxtım. Telefonu çıxartmayıb, burası şeyi çıxardıb da, taxtım. Dedim, indi başa düşər də. Mən buradan işləyirəm, bu da oradan tezdən. Bir dəfə elədim, gördüm başa düşmədi. İkinci dəfə buna belə əyildim qulağına. Həmin o parolu dedim. Oğlan belə mənə baxdı. İfşə çıxdı, getdi. Fəqan özünə baxmağı xoşlasa da, yaxşı geyinsə də, yenə barmaqları onun cibində rahatlıq tapmayıb. Başqa ciblərin, amma boş yox, dolu ciblərin arzusunda olur. Mən həmişə yenə deyirəm, indi deyirəm, özümə baxan olmuşam. Mənim ki, ancaq o pul, əyin, baş, nə bilim, özümə baxmaqda, gündə bir əyin baş almışam. Bir dəfə bundan qabaq ki, o məhkumluğum dedim də, o Nəsim rayonunda olmuş məhkumluğunda, məni biraz zamına çıxartdılar, zamında oldum. Aparanda məni çağırdılar, müstəntiq çağırdı ki, bəs Fəqan gəl, ücə işin bağlanır da, ücə məhkəmiyə verilir. Mən də indi sözümü nəyə gətir çatdırır, mən də çox özümə belə baxan insandı, geyimli, kecimli, necə belə. Girəndə içəri qalom rosku girib qoluma, mən də qandaldayam, əlim arxamda belə. Girəndə artıq məhkəmə qayıtdı bu qalom roskunu təqqir. Ki utanmırsan bu boyda qarnından, gövdəndən, yəni bu cəmaatın belə cibinə girirsən də, çox sağa yaraşır o qarnının yekəlinə bax. Bax dedim, möhtərəm hakim, bir dəqiqə özür istəyirəm olar. Dedi, yox, mən səni dinləmək istəmirəm, sən cəmaatın cibinə girib, o cəmaatın, mən səni nəyini dinləyəcəm bu boyda, insan utanmırsan, xəcalət çəkmirsən. Dedim, möhtərəm hakim, çox xahiş eləmək, çıxartdı rastriliniyasını özünü təqdim elədi ki, mən Qalovroskiyam. Cibgir budur, Qafarov Fəqan Həsənoğlu, Bərdaranın Şirvanı Sovetli Dəmədalı kəndində yaşayır. Yəni budur o. Bu qayıtdı belə, hakim mənə belə başı ilə belə başını belə sirkələdi. Dedim mən, nə bilim, Qafarov, mən sağa heç nə, yəni dilim gəlmir də, mən sağa deyim ki, nəsə bir başqa bir qeyri-adlı bir İraq, nəsə bir söz deyim də sağa, yəni o dilim o sözə gəlmir. Ki mən onu deyim ki, sən bu yolun yolçusan. Xanım məhkumun fikrincə, bu işlə tək də məşğul olan var, qrup şəklində də. O baxır oğrunun fərasətinə. Əgər özünə güvənirsə tək, yox əgər tərəddüd eləyirsə, bir neçə nəfərlə işləyir. Elə adam var tək işləyə bilmir. Yanında gərək bir nəfər olsun. Elə adam var ki, və yanında gərək 3-4 nəfər olsun. Biri baş qatsın, biri nə, biri buna yanıb belə də patal kimi çələsin. Fəqanın sənət dostları arasında cintlimin sayağı razılaşma da var. Onlar iş başında olanda, yəni cibgirlik əməliyyatı vaxtı bir-birinə mani olmurlar. Bu cibgirlik sənətinin yazılmamış qanunlarından biridir. Çox qarşılaşmışıq. İntihası elə bil olanda ya o düşüm marşrutdan, ya mən düşmüşəm də. O necə hissiniz? Yəni, tanıyırıq də. Yəni, çoxlarım mən... Yəni, çox tanıyıram da, demək olar mən, sayı hesabı yoxdur, tanıyıram. Yəni, mən o marşrutdayamsa, o görür ki, mən o marşrutdayamsa, indi mən yəni belə görmüşəm də, mən minirəm marşrutda, görürüm artıq orada mən tanıdığım 3 nəfər, 2 nəfər o marşrutda varsa, mən artıq o marşrutdan düşürəm.
Qohumlarının çoxu Fəqandan üz döndərib. Atası xəstə olduğundan onun yanına ancaq anası gəlib gedir. Anası hər dəfə onun yanına gələndə o çox narahat olur. Deyir birdən, sənət dostlarım təqaüdçü anamın cibinə girib 5-3 manatına aparsalar, mən neyin yərəm? Belə götürək də, bugün anam gəlib yanıma, indi azdan çoxdan indi 5 manat, 3 manat pulu gətirir, sunkadı gətirir, marşrutla gəlir. Mən anamın hansısa bir oğlan girir anamın cibinə, onun çantasını aparır və yaxud pulunu aparır. Mən bu özüm öz payıma deyirəm ki, yəni mən bunu bir yaxşı hal kimi qiymətləndirmirəm. Bu yaxşı bir şeydir. Yəni mən özüm özümü bağışlayamıram ki, mən də hansısa bir oğlanın anası gedəndə mən nə bilim hara gedir, türməyə gedir, bəlkə pensiyasını alıb mən onun çantasından onun pulunu aparıram. Yəni bu yaxşı bir hal kimi mən yenə deyirəm, onu qiymətləndirmirəm. Məhkum etiraf eləyir. Etiraf eləyir ki, tutduğu yol səhv olub. Amma seçim qarşısında qalan hər kəs heç də həmişə düz yol seçə bilmir. Bir dənə onu biləm ki, böyük bir səhv deyirəm mən, doğrudan da. Böyük bir səhv deyirəm, amma nə eləmişəm, uşaqlarıma görə eləmişəm. Fəqan xalqa müraciət eləyir ki, adamların sıx olduğu ictimai yerlərdə diqqətli olsunlar. Bir an olsa belə ciblərini yaddan çıxarmasınlar. Çünki cibgirlər üçün başqasının cibi həyatı məsələdir. Yəni, onlar başqasının cibini öz doğma cibləri hesab edirlər. Belə məsləhət verə bilərəm ki, yəni bizim yəni bu cəmaatımıza, xalqımıza belə deyək ki, bu yəni bu istər bazarda, istər marşrutda gedəndə yəni nə qədər diqqətli olsalar bir o qədər yaxşıdır da. Yəni mən çox dərdim ki, valla mən belə görmüşəm də, mən də görmüşəm bu cibində də əlimi atıb aparmışam. Yəni mən burdan dərdim ki, onlara yəni cibinizdə mobil telefondur, puldur, əl çantanızdır, yəni bunu möhkəm saxlayasınız. Yəni bu çiyninizə taxırsınız, xəbəriniz olmur. Hansı bir şəxs gəlir cibindən, açır çantanın cibindən sənin mobil telefonunu və yaxud əl sunkanın içindəkinin pulunu aparır, sənin ondan xəbərin olmur, asmışsan çiyninə. Yəni bunu mən istəyərdim ki, daha çox əllərində saxlasalar, lap yaxşıdır. Civlərində də ki, artıq mobil telefondur, kaşroqdur, belə şeylər qoymasınlar. Bu işlə məşğul olduğu illəri və həbsxana həyatını unutmaq üçün o cəzam bitdikdən sonra buralardan çox uzağa getmək istəyirəm, deyir. 2 dənə, 3 dənə arzum var ki, mən planlarımız ki, çıxam çölə, yəni biz artıq neçə ildir, yəni bizim rayonda deyimiz yoxdur, kvartirant qalırıq. Yəni birinci dərəcədə mənim planım odur ki, çıxam, yəni özüm üçün şərait quram, evim olsun, eşiyim olsun, atamı, anamı yığam başıma bir yerdə, yəni yaşayaq da, bir evdə yaşayaq. Yəni sabah mən üzr istəyirəm, mənim, yəni atamın, Allah yəni birinci o günü mənim özümə qismət etsin, atama, anama bir şey olsa, mənim aparıb haradasa kimisə qapısında götürməyəm, ona elə ölüm kimi maa o bir şeydir. Rezonans göstərdi. Allah göstərməsin. Bariz Əsgərovun telelahiyyəsi.